Bu günləri ən aktual və gəncləri düşündürən məsələlərdən biri bundan ibarətdir ki, həyatda insanın dostunun olması. Bəzən görsən gənclərimiz də bizə suallar edirlər ki, həyatda biz özümüzə yoldaş, dost qazana bilmirik. Bəs nə edək? Cavab budur ki, insanın ən gözəl, ən gözəl xüsusiyyəti budur ki, insanın dostu Allah olsun. Xoş o insanın alnı ki, insanın dostu Allah olsun uşanlar da çalışmalıdırlar. Xüsusən gənclərimizin ən aktual məsələ bundan ibarətdir ki, maariflənməsi, elmə, savada, bilyə yiyələnməsi. Ona görə də İmam Cəfər Sadiq ağa deyir ki, bizdə elə bir elm var ki, insanlar bizə yaxınlaşmaqla çox böyük aliyyətlər əldə eləyərlər. İnsanlar bizə yaxınlaşanda biz bilirik, insanlar elmi qəbul eləyəcəklər və yaxud da eləməyəcəklər. Dost kəlməsi 4 hərfdən ibarətdir, amma mənası çox dərindir. Peyğəmbərimiz buyurur: "O insandan əyiləş, o insanla oturdur ki, həmen dostun səni Allah'a yaxınlaşdırır. Belə insanlarla oturdur." Ona görə də "xoş o insanın alnı ki, dedik onun dostu Allah'dır." Allah İbrahim peyğəmbəri özünə Xəlilullah qərar vermişdi. Allah İbrahim peyğəmbərə deyirdi ki, "İbrahim peyğəmbər mənim Xəlilullahımdır. Allahın dostudur." Dir tahtevani migər is əziyar bəd yar bəd bəttər bud azmar bəd mar bəd tənha tura bərcan zənəd yar bəd bərcan və həm iman zənəd Dir nə qədər ki gec deyil bazarırsan çəkin pis insandan pis dost çox pisdir pis ilandan ilan isə sənin tənha canı vurar Pis dost həm canı vurar, həm də imanı vurar. İnsan da çalışmalıdır ki, həyatını gözəl yerlərə, mənalı yerlərə sərf eləməli. Xüsusən də insan gəncliyini qorumalıdır. Deyil, həyat meydanıdır hər şeydən üstün, cavanlıq günüdür ən qiymətli gün. Həyatda dünyadan gözəl şey nədir? Gənclikdən gözəl şey yoxdur. Allah bizi dünya və axirətdə dost olanlardan qərar versin.